İstirahət üçün cənub bölgəsinə üst tutmuşsunuzsa, köhnə Ələt Astara magistral yolunun kənarlarında xırda ticarətlə məşğul olanları yəqin ki, görmüsünüz. Onların satdıqları meyvə, tərəvəz məhsulları təbiiliyinə və ucuzluğuna görə alınır. Piştaxt arxasında xırda ticarətlə məşğul olan insanlara Lənkərandan tutmuş Astaraya qədər yol boyu tez-tez rast gəlmək mümkündür. Bu kimi satışla əsasən həmin ərazidə yaşayan kənd sakinləri məşğul olur. Burada daha çox meyvə, tərəvəz məhsulları və mövsümə uyğun bostan bitkilərinin satışına rast gəlinir. Satıcılar deyir ki, onlar həyətlərində becərdikləri məhsulları satırlar. Meyvələr bütün hamısı öz həyətimizin meyvələridir. Armuddur, almadır, sonra xiyardır, pomidordur, gavalıdır. Sonradakı bankalarda bu tütmalardır, yəni bu şorabalardır. Evdə özümüzün halal zəhmətindəndir. Sonra ki, bütün hamısı yerli mallardır. Burada meyvə ağaclarımız var, öz bağımızın meyvələridir. Elə bil, becəririk, yetişdiririk, çıxardırıq satışa. Hər meyvədən varımızdır bu dəqiqə. Hər meyvədən, yay fəsli olduğuna görə hər meyvədən varımızdır, hamısında satırıq. İpək yolu təzə açılandan sonra Respublikanın müxtəlif rayonlarından gələnlər olur. İstirahat zonasıdır, Lənkəran, Astara zonasıdır. Burada da yolun qırağıdır. Bizim üçün işimiz də biraz da yüngülləşib. Cəmaat üçün də rahatçılıqdır. Hazır yolun qırağında öz həyətimizin malından alırlar təzə. Yəni yerli maldır. Qiymətlərə gəldikdə satıcılar bildirir ki, onlar məhsullarını bazar qiymətlərindən 40-50 qəpik ucuz satırlar. Bu da məhsullarının daha tez satılmasına şərait yaradır. Alıcılar isə əsasən Lənkərandan Astaraya yaxud əksinə, Astaradan Lənkərana və digər rayonlara üz tutan sakinlər eyni zamanda bölgədə dincəlməyə gələn turistlər olur. Sözü gedən xırda ticarət obyektləri səhər saatlarından axşam saatlarına qədər işləyir. Əsasən axşam saatlarında daha çox satış olur. Oktyabr-noyabr aylarından etibarən isə satışa sitrus meyvələrdə çıxarılacaq.